Altay müəllim, əvvəla sizi dövlətimizin başçısının sərəncamına əsasən şöhrət ordeni ilə təltif olunmanız münasibətilə təbrik edirik. Çox sağ olun. Siz müsahibələrinizin birində demişdiniz ki, hakimlər Azərbaycan gimnastlarına qarşı qərəzli mövqe nümayiş etdirirlər. Lakin gimnastlarımız ümumilikdə 7 medal qazana bildilər. İlk dəfə Avropa oyunları Azərbaycanda keçirildi, tarixə keçdi, qaldı, tarixdə qaldı və böyük uğurla keçdi. Və bizim gimnastlarımızın da ona böyük bir töhfəsi oldu, yəni 7 medal. Oyunlar belə də asan keçmirdi, çünki bu idmandır, burada hər şey olur. Dramatik günlər də yaşadıq, ağır günlər də yaşadıq, sonra bir qələbə də çaldıq. Əsasən də bu bizim bədii gimnastikaya aiddir. Çünki bilirsiniz, bu çox biraz subyektiv idman növlərindən biridir. Çünki orada hakimlər hərəsi bir öz fikrini ifadə edirlər, özləri qibət verəndə orada həmişə də obyektiv olmur. Xüsusən də bu neçə ildir biz bunu hiss edirdik bizə qarşı. Çünki biz Azərbaycan inkişafdadır, Azərbaycan dövləti o qədər qayğı göstərir ki, bizim idmanımıza, hər bir idman növünə, xüsusən də gimnastika ki, biz hələ sürət inkişaf edirik ki, biz bizim rəqiblərimizi yavaş-yavaş olmasa artıq indi onlara çox güclü bir rəqabət göstəririk. Ona görə təbii ki, bizdən ehtiyat edirlər. Və onlar da hər cür işə əl atırlar. Xüsusən də bu hakimlərin bu şəxsi qərəzliyi, qeyri-obyektivliyi qiymətlər veriləndə hiss olunur. Və biz bunu birinci ilə çıxışımızdan gördük. Bizim qrup komandamız bədii gimnastikada yaxşı çıxış elədiyi halda onların qiymətlərin layiqli vermədilər. O zaman ki, o bir ölkələrin nümayəndələri, komandalarının qiymətləri qaldırdılar. Ki, biz finala çıxmayaq. Orada mən artıq qərar qəbul edim. Bizim federasiyamız rəhbərliyi qərar qəbul edir ki, biz bunu açıqlayaq və deyək ki, buna son qoymaq lazımdır. Və biz bu ilə artıq başlayıq mübarizəyə. Çünki neçə ildir biz bunu müşahidə edirdik. Amma belə siz hər dəfə deyirsən ki, özündə təqsir axtarsan ki, bəlkə idmançılar biraz zəif çıxış eləyib, bəlkə o qədər də hazırlıq deyirlər. Amma bu dəfə bizim hazırlığımız o qədər səviyyəli idi ki, çünki biz bilirdik ki, bu Avropa oyunları bizim üçün nədir, bizim ölkə üçün, bizim xalqımız üçün, bizim elə federasiyamız üçün. İdmançılar çox yaxşı hazırlaşmışdılar. Amma hakimlər öz işlərini gördü, ona görə mən məcbur olduğum çıxış etdim. Və sonra da ikinci onların çıxışında təbii idmançılar ruhdan düşmüşdü və yaxşı da çıxış elə bilmədilər və finala keçə bilmədilər. Ona görə bunu biz gördük və başladıq hazırlaşmağa individual bizim gimnastımızdan, Marina Durunda ilə və onu, necə deyərlər, yaxşı, öz hazırlığı da yaxşı idi. Psixoloji durumu biraz o haldan sonra ki, hakimlər düz qiymətlərini vermədilər bir qrup komandasına, Marina da çox ruhdan düşmüşdü. Amma biz onu, necə deyərlər, yaxşı dəstəklədik azarkeşlərin köməyinə və o yaxşı mükafatə nail oldu, yəni gümüş medal aldı. İdmançının ağzının arxasında bir nəticə durur. Biz bu nəticə illərlə gəlirdi, xüsusən də bədii gimnastikada. Çünki bu çox inkişaf edib Azərbaycanda artıq. Son bir ildən artıqdır ki, biz başladıq idman gimnastikasının, yəni bərpa elədi Azərbaycanda təzədən inkişaf eləməyə başladı. Ayrı idman növlərini, batut gimnastikasını, akrobatikanı və aerobikanı və ona görə də nəticələr də özün çox rejidərlər gözlətmədi. Siz gördünüz ki, biz idman gimnastikasında 5 medal qazandıq, batutda da 1 medal qazandıq. Bu da mən deyərim ki, böyük uğurumuzdur. Gimnastlarımızın son illərdə, xüsusən də 1-ci Avropa oyunlarında qazandıqları uğurların əsasında Azərbaycan Gimnastika Federasiyasının prezidenti 1-ci xanım Mehriban Əliyevanın diqqət və qayğısı dayanır. 2002-ci ilin payızında Mehriban xanım Əliyevanın Gimnastika Federasiyasının prezidenti seçildi və ondan sonra bizim inkişafımız başladı. Bu inkişaf bir ilə olmadı, bilirsiniz ki, illər neçə ilə biz yavaş-yavaş təcrübə topladıq. İdmançılar yetişdirdi, məşqçilər dəvət elədi əvvəl, sonra öz məşqçilərimiz yetişdi və Mehriban xanım səhərləri nəticəsində və ölkə başçısının qərarı ilə 2013-cü ildə bizə möhtəşəm bu gimnastik arenası təhvil verildi, quruldu və sizə deyim ki, bəlkə də Avropada belə qurulu
Pek bir de iki dolar olmaz. Bizimki çok güzel, hususi gimnastik idman növlerine ait olan bir idman grubusudur. Ve bu bize eksploatasyon verilenden sonra bizim daha da büyük neticelerimiz oldu. Hansı ki indi görürüz. Çünkü böyle infrastruktur, ben diyerdim az kimde var böyle bir infrastruktur. Ve onun kabağında biz tabii ki netice vermeliydi. Meşçiler, bütün federasyon işçileri ve çalışmanın da neticesi oldu ki biz bu defa uğurla çıkış edildi Avrupa oyunlarında. Gimnastikanın inkişafı regionlarda çok hiss olur. O da neye göre? Çünkü devletin büyük desteği var. Demeli bizim bilirsiniz ki devletimiz regionlarda çok sayılı idman grupları tikip ve eksploatasyon verip yani. Orada da onların içinde de bir neçe tane bölmeler açılıp gimnastik ait. Bunları diyelim Kürdəmir'de, Qusar'da, Gəncə ve Sumqayıt şehirlerinde, Şabran'da vesaire yerlerde bu gimnastika deməli bölmələr açılıb və çox sayılı uşaqlar orada idmanla məşğuldur. Dövlət başçısı onu da yaradır, o imkanları ki bölgələrdə idman, ümumiyyətlə idman, xüsusilə də gimnastika inkişaf eləsin. Bizim federasiyamızın da onun dəstəyi var. Yəni həm məşqçilər göndərir ora, həm o uşaqlar respublika çempionatlarında, turnirlərində iştirak edirlər. Və izləyirlər, yetişirlər, putələşirlər ki, onlar beynəlxalq arena çıxsınlar. Qarşıdan Rio 2016 Olimpiya oyunları gəlir. Olimpiyada hazırlıq necə gedir? Qabaqdakı turnirlərdən, lisensiya xarakterli olan turnirlərdən qeyd etmək istəyərdim ki, Rio yolumuz dünya çempionatları olacaq payızda həm bədii gimnastikada, həm idman gimnastikasından, həm batut tullantısından. Orada biz lisensiya qazansaq, onda gedərik Rio inşallah çıxış eləməyə. Və sonra isə nəticələr haqqında danışarıq. Hələlik tezdir. Birinci Avropa oyunları Azərbaycanın təbliğində mühüm rol oynadı. Sizcə Bakı 2015 ölkəmizdə idmanın, o cümlədən gimnastikanın gələcək inkişafına necə təsir göstərəcək? Bu qədər adamı bura axıb gəlməyə Azərbaycana və onların buradan yaxşı razı getməyi, Azərbaycan haqqında danışmağı bundan güclü təbliğat olarmı? Yəni, mən ancaq bu insanların, deyirəm, turistləri, idmançıları, o rəsmiləri hansılar ki gəlmişdi Bakıya və bunun televiziyanın gücü, medianın sayısı hesabsız məqalələr, yəni bu artıq təbliğat deyil, bu necə var bizim həyatımızdır. Azərbaycanın bu günüdür, Azərbaycanın səviyyəsidir, necə təşkil oldu bu oyunlar və bunu görməmək və deməmək, danışmaq mümkündür. Ona görə çox güclü bir təbliğat oldu, çox güclü təbliğ olundu bizim ölkə. Mən deyərdim ki, yüksək səviyyədə. Bildiyiniz kimi, Azərbaycan Dövlət İnformasiya Agentliyi Azərtac birinci Avropa oyunlarının rəsmi media tərəfdaşı idi. Agentliyimiz bununla bağlı üzərinə düşən vəzifəni layiqincə yerinə yetirməyə çalışdı. Bakı 2015-in təbliğində hazırlıq işlərini və yarışların işıqlandırılmasında Azərtacın fəaliyyətini necə qiymətləndirirsiniz? Öncəlgələrdə olan bizim bir qabağcıl, deyərlər, aparıcımızdır. Azərtacın yüksək profesionallığı hələ hiss olunur. Bu oyunlarda da göründü. Çox sağ olun ki, yüksək səviyyədə hər şeyi işlələndirdiniz. Sağ olsun Azərtacın.